1898-ci il avqustun 2-sində fotoqraf Aleksandr Mişon lentə aldığı Bibi Heybətdə neft fontanı yanığını, Ələhəzrət Buxarana əmrin, yola salma mərasimi, Qafqaz rəqsi, xronikal sənədli və İlişkin adlı bədii sujetlərin müstəqil nümayişini təşkil etmişdir. Həmin gün Azərbaycan Milli Kinonun yaranma günü sayılır. Bibi Heybətdə neft fontanı yanğını və Balaxanıda neft fontanı 2001-ci ildə Azərbaycan Dövlət Film Fondunun təşəbbüsü ilə Fransanın kino arxivindən Azərbaycana göndərilmiş və hazırda film fondda 35 mm'lik plyonkada və videokasetdə qorunub saxlanılır. 18 dekabr 2000-ci il tarixdə Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyev Səran Cami ilə avqustun 2-si tarixini kino işçilərinin peşə bayramı Azərbaycan Kinosu günü elan edilib.